Жил-был художник один, домик имел и холсты, но он актрису любил, ту, что любила цветы. Он тогда продал свой дом, продал картины и кровь, и на все деньги купил целое море цветов. Bugün hava bulutludu. Belki biraz çekebildim. Güneş düşende imkan olur yüksekliğindeki çiçekleri çekmeye. 500'e yakın növde benim çeşitliliğim var. Bitkilerim var da bağda. İndi bu dövrde en ətirli bağı bürüyen 9 tondu. Tabii ki 9 tondu. Bu Super Excelsa. Rəvanə xanım. Baxın bundandır, bunlardandır. İndi real şəkli var. İndi açıb elə şəkil atınca dedim sizə video çəkim. Baxın bundandır. Bax bunlar hamısı həmin o sizə atdığım torbada olan sarmaşıqdandır. Baxın belə bir gözəllik. Baxın, bu da onlandı. Bu da evin arxasına əkdiyimdi. Kırışaya qədər gedib çıxıb. Baxın. Belə. Çox möhtəşəmdir.